Bir dəqiqə qulaq asaqamız bir-birimizə. Bayram münasibəsi ilə, baxa bayram münasibəsi ilə. Bir köybədə mənim özüm hamı sağlıyor. Çünki Ramazan bayramı ərəfəsində bir izə bəlkə mən sağlıq olaraq kəndisiz kirli. Bu bayram, bu ay münasibəsi hər günümüzə səhvim. Meyvancı qarşıqlar. Arzu edirəm ki, o qədər səhvir olasınız ki, bu biz möhtəşəm bir iş görürük, onu sonlara çatdırabilək. İkincisi, mənim bazıma da sanmı hamı sanıyorsanız. Biz de oradan meyvancı. Sizin adınızdan, öz adından da Azar Karım ve Azar Karım yanında yanına hamı insanlarına girerim ve bu bayramı açmak ve sizin adınızdan da o yolluklar hamısı tebrik ediyorum. Önce dedim Azar Karım. Çok sağ olun, Merdek.